Hər vaxtınız xeyir olsun gənclər. Yay artıq bitdi, hazırda payız fəslidir, qabaqda da qış gəlir. Amma turizm mövzusu öz aktuallığını itirmir. Elə bugünkü mövzumuz da turizm haqqındadır. Bu haqda danışacağıq, amma sürətdən sonra. Dünyaca məşhur piyanoçu, bəstəkar və caz muğam üslubunun banisi Vaqif Mustafazadə. Azərbaycanın caz sənətindən söz düşəndə ilk növbədə milli musiqimizə tamamilə yeni ruh və abuhava gətirən Vaqif Mustafazadə yada düşür. Dahi sənətkar 16 mart 1940-cı ildə Bakıda, İçəri şəhərdə dünyaya gəlib. 1963-cü ildə Asəf Zeynallı adına Bakı Musiqi Kollecini bitirərək Bakı Musiqi Akademiyasına daxil olur. İlk məşhurluğunu da elə bu zaman qazanır. Mustafazadə burada kiçik konsertlər verir, klublarda çıxış edir. Repertuarında isə klassik caz, blues və oynaq mahnılar yer alır. O, Azərbaycan musiqisinin, muğamın klassik Amerikan caz musiqisi ilə sintezini yaradıb. Mustafazadə Azərbaycan muğam caz hərəkatının memarıdır. Böyük üstad Tallinn 66, Tbilisi 78 və Monte Carlo kimi beynəlxalq caz müsabiqələri və festivallarının laureatı olub. O, eyni zamanda fortepiano və simfonik orkestr üçün konsertin, muğam simfoniyasının, bir sıra caz kompozisiyalarının və piyeslərin müəllifidir. Vaqif Mustafazadə 1965-ci ildə Gürcüstan Dövlət Filarmoniyasında Qafqaz adlı trio yaradıb. 1970-ci ildə Leyli Vokal Kvartetini yaradan ustad bir il sonra növbəti 6 il müddətində Sevil Vokal İnstrumental qrupuna başçılıq edib. O, 1979-cu ildə Azərbaycanın Əməkdar İncəsənət Xadimi adına layiq görülüb. Həmin ilin dekabr ayında isə Daşkənddə səfərdə olan zaman ürək tutmasından vəfat edib. Vaqif Mustafazadə əsl sənətkar ömrü yaşadı. Çətin və maniyələrlə dolu bir həyat. O, həqiqətən də caz dünyasının ən sadiq və bənzərsiz cazmenlərindəndir. Bugün Vaqif Mustafazadə həyatda olmasa da, onun musiqiləri sevilir, seçilir və qəlblərdə yaşayır. Və daim yaşayacaq. Bugün isə Mustafazadə soyadını onun yadigarı, caz musiqisinin parlaq ulduzlarından biri Əzizə Mustafazadə yaşadır. Hər vaxtınız xeyir olsun, sizi görməyə şadam studiyada və bugünkü mövzumuz turizmdir və istəyərdim ki, bu sahədə danışaq və ümumiyyətlə bir-bir sizinlə də tanış olaq. Sarvan, fotoqrafam, turizmlə bağlı danışılacaq şeylər var. Aha. Çünki gəzmişəm son vaxtlar, çox gəzmişəm Azərbaycanı. Siz fotoqraf kimi gəzmişsiniz? Fotoqraf kimi gəzmişəm, bəli. Sizi də tanıyaq, buyurun. İnara İbrahimova, artıq 6 ildir turizm sahəsindəyəm, həm daxili, həm xarici turistlərlə çalışırıq. Buyurun. İlk öncə salam, adım İsa Muradov. Turizm təhsilim yoxdur, amma turizm arzum olur. Və hal-hazırda da 2013-cü ildən turizmə başlamışam. İlk səfərimlə başlamışam, Amerikanın, Birləşmiş Ştatların Florida ştatında, Miami şəhərində yaşayaraq və sonra çox səfərlər etmişəm. O səfərlərdə gördüklərimi, turistləri olan doğrulan etimadları və burada da hal-hazırda da bir sahibkar kimi, turizm şirkəti sahibkarı kimi öz ölkəmizin vətəndaşlarına sunmağa çalışıram. Aha, çox gözəl. Dostlar, ümumiyyətlə, turizm nədir və Azərbaycanda nəyə görə turizm çox aktualdır hal-hazırda? Turizm deyəndə, mənim öz fikrimi deyim, yeni yerlər kəşf etmək, dünya görüşünü artırmaq, ondan sonra istirahət. Və ondan başqa Azərbaycanda dediyiniz kimi, son zamanlar 2015-ci ildən bəri ölkəyə turist axını başladı. Və bunun axını, mən o səbəbini onda görürəm ki, ölkəmizdə olan müasirləşmə, yenilənmə, Azərbaycanın köhnə memarlığı ilə, yeni memarlığı bir arada olması. Ona görə də onlar Azərbaycana üst tuturlar, kəşf edirlər, gəzirlər.
Əslində turizm müxtəlif sahələri əhatə eləyir. Burada həm gəzinti var, həm ümumiyyətlə turistin Azərbaycana gəlməsi. Bu tək belə deyək, gəzinti anlamında deyil. Onlar bizim tariximizi öyrənir, bizim mədəniyyətimizi, mətbəximizi, ümumiyyətlə Azərbaycanı dünyada tanıdır. Çünki gördüyünüz kimi tanıtma kimi də. Həm tanıtımdır. Bu ən birinci növbədə, yəni ən son zaman müşahidə edirik ki, Instagram, Snapchat və sair sosial şəbəkələrdən onlar bizim mədəniyyəti, dünyayı onlar tanıdır. Nə qədər biz reklam eləsək də, turistin özünün canlı şəkildə bunu eləməyi daha belə deyək, maraqlıdır. Əlbəttə. Daha çox turist belə deyək, axın Azərbaycana gəlir. Ərəblərin də gəlməyinin səbəbi, fərqli səbəblər burada var. Bunun başlıcası bizim dinimizin bir olmasıdır. Mətbəxin halal olmasıdır. Bir də ki, təbiət. Bizim təbiət gözəldir. Onlar ona görə də Azərbaycana gəlir və əbiyyətdə ki, bizim bu mədəniyyəti görürlər. Oxşar cəhətlərimiz də var. Amma ki, Azərbaycan tolerant ölkədir və biz müasir ölkəyik. Onları bu məncə cəzb edir. Şəhərin mərkəzində, məsələn, turizm işidəndə və turistləri görəndə ən çox ərəbləri görürük. Amma məsəl üçün, bu yaxınlarda Yanardağda çəkilişimiz olmuşdu və olduqca çox Amerikadan və Avropadan qonaqlarımız var idi. Sizcə bu nədən ilə gəlir? Avropalı turistlərə ən çox yəni, nəzər götürəndə yəni, insanlar hara səfər etmək istəyir. Ən çox tarixi yerlər. Yəni, və onların da çoxu blogları var. Yəni, blog yazırlar. Ən çox Azərbaycanın mətbəxindən, yeni, yenilikləri öyrənməyə görə. Bildiyimiz ki, bizim də tarix abidələrinin zəngin olduğumuza görə qədim əsrlərdən indiyənə qədər Azərbaycan müəyyən bir dövrlər, etablar keçib. Və həmin o etablar bizdə tarixi abidə kimi həm Bakı şəhərində, həm də digər Azərbaycanın regionlarında qalmaqdadır. Və bunları kəşf edərək, gəzərək məlumatlarını öyrənirlər. Aha, çox gözəl. Sizcə öz işindən savayı, məsəl üçün mən aparıcı, mən fərdi olaraq turizmda hansısa bir rol oynaya bilərəm. Yəni turizmdə hansısa rol oynamaq üçün siz sırf bu işlə məşğul olmalısınız, yoxsa yox? Hal-hazırda mən Balidə yaşayıram, İndoneziyada. Orada turizmlə məşğulam, yəni çox az bir vaxtdır başlamışam. Yəni baxmayaraq ki, fotoqrafam, yəni bunları belə deyək də birləşdirən bir nöqtə var. Fotoqrafiya, video, turizm. Çünki İndi elə bir vaxta yaşayırıq ki, hər şey vizualdır da. Yəni vizual, yəni Instagramdır, Facebookdur, YouTubedur. İnsanlar məlumatı daha çox vizual alır. Ona görə fotoqrafiya belə deyək, fotoqrafiyanın üzərindən, videoların üzərindən turizm, yəni insanları turizmə cəlb etmək çox rahatdır. Başqa tərəfi də var, marketinq tərəfi də var. O da yəni insanın özündən asılıdır. Elə insan var, bunu bacarır, elə insan var, bacarmır. Fərq edəməz yəni, ki, hansı işdə işləyirsiniz, bu ilə məşğul ola bilərsiniz. Dünya görüşünüz varsa, gəzirsinizsə, yəni, bu haqda informasiyanız varsa, eləmək olar. Siz yəni ki, İndoneziyada yaşayırsınız hal-hazırda və İndoneziyanı Azərbaycanla müqayisə olduqda, sizcə turizm sahəsində biz nəyi onlardan götürə bilərik ya da ola bilsin əksinə? Yəni, ora insanlar daha çox gəlir təbiətə görə. Təbiət çox gözəldir. Bizdən fərqlidir, yəni tropik ölkədir də. Yəni, hər şey fərqlidir, yeməkləri də, təbiəti də, yəni cəlb eləyən şey çoxdur da, belə deyək. Azərbaycan isə biraz fərqli ölkədir, amma bizdə də, yəni, az öncə İsa bəy dedi. Tarixçiliyə. Yəni, yəni ki, bəli, bizdə də yəni, görməli, baxmalı yerlər çoxdur, plus iqlim məsələsi var. Bizdə yəni havalar, yəni bizdə 4 fəslin 4-ü də var. Məsələn, orada belə bir şey yoxdur da. Orada 2 fəsildir. Ya yağış fəslidir, bir də isti fəslidir belə. Yəni bizdə məsələn dağlar var, nə bilim şəlalələr var, nə bilim. Yəni təbiətdə görüləcək yerlər çoxdur. Yəni. Bunu yəni orada artıq bu belə deyək də 20-30 ildir artıq inkişaf gedib, yəni bir turizm axını var ora. Yəni, bizdən biraz qabaqdadılar, amma ki, yəni bizim imkanlarımızla məncə yəni daha çox turist cəlb eləmək olar. Belə də, yəni bunlar fərqlidir ölkələr, amma ki, bizim də yəni belə deyək də şansımız çoxdur. Var turistləri qəbul edən ölkələr və turistləri göndərən ölkələr. Və Azərbaycan məncə qəbul edən ölkədir. Siz bu haqdan danışa bilərsiniz. Azərbaycan həm göndərən ölkədir, həm qəbul edən. Nəyə görə? Çünki bizim də belə deyək, insanlarımız gəzməyi sevirlər.
başqa mədəniyyətləri, tarixi öyrənməyi sevirlər. Çox belə deyə uzağa getmək istəməyənlər biri ən azından yaxın Türkiyəyə ildə 3-5 dəfə səfər edirlər. Aha. Bu həm yay tətilinə aiddir, həm qış və yaxud shopping olsun. Onlar üst tuturlar yaxın yerlərə. Bir də dil məsələsində Türkiyədə problem olmadığına görə rahatlıqla gedirlər. Ona görə mən deməzdim ki, biz tək qəbul edən ölkəyik. Biz indi son 2 ildə qəbul edən ölkəyik. Yəni bu qədər patokla qəbul edəndə, yəni say çoxdur. Amma ona qədər olan illər əslində bizim öz turistlərimiz də çoxdur. İndoneziyaya qədər gedən belə deyə həm yerlərimiz varsa, demək ki, bizim insanlar da gəzməyi sevir. Bizim özümüzün çox tanınan turistlərimiz var, hansı ki, onlar da bloqerdir, çəkirlər Instagram-a, YouTube kanalından özlərini tanıdılar. Hətta başqa ölkədə yaşayıb yenə də Azərbaycanla belə deyə əlaqəli həmvətənlərimiz var. Yəni tək gələn ölkə deyil bizdə. İsa, yəqin sizdə o statistik olacaq. Bəli, bəli. Meynara xanımın sözünə əlavə etmək istəyirəm ki, tam doğru söyləyir. Azərbaycan həm qəbul edən ölkədir, həm göndərən. Hı-hı. Məsələn, şirkət olaraq biz həm qəbul edirik, həm göndəririk. Amma statistik göstərici ondan ibarətdir ki, son 2 ildə qəbul etmə göndərilmədən daha çoxdur. Hı-hı. Bu bir tərəfdən çox müsbətdir. Yəni bir ölkə ən çox tanınır həm təbii sərvətlərinə görə, bundan əlavə turistinə görə də çox böyük rol oynayır. Siz təsəvvür edin ki, son bu yay müddətində, 3 ay ərzində bizim elə bir qrup turistlərimiz oldu ki, biz onlara bölgədə hansı ki kifayət qədər qalmaq üçün yer, şərait hamısı olan bir yer tapa bilmirdi. Yəni bu ondan irəli gəlir ki, Azərbaycan inkişaf edir və etməkdə də davam edir. Turistlərin sayı da artır. Yəni axın çoxdur, həddən artıq çoxdur. Aha, çox gözəl. Biz bilirik ki, turizm həm də təbliğatdır və məsələn, küçədə hansısa turisti görsək, biz cəmiyyət olaraq bizim tariximizi, bizim bütün tarixi abidələrimizi və s. bunları hamısını biz necə onlara təqdim edək? Əslində, hər birimiz müəyyən qədər tarix haqqında informasiyamız var. Bu məktəbdəndir və turizm sahəsi də elədir ki, istər-istəməz sən bunun maraqlı tərəflərini turistə fakt tarix olaraq maraqlı ola bilər, amma onu elə gözəl şəkildə təqdim eləməlisən ki, o yorulmasın. Dolayısıyla hansısa bir qrup turistlə sən Qız Qalasının önündə bir əfsanə danışsan, daha maraqlı olar, nəinki hansısa tarixdə belə deyək, maraqsız bir məqamları ona desən. Aha. Bu da hər bir vətəndaş məncə müəyyən tarix bazası ola da bilər, olmaya da bilər, amma bütün abidələrin üstündə ən azından tablolar var. Haradakı yazılıb onlar haqqında informasiya. Turist onlara sual verəndə məncə asanlıqla müəyyən informasiya verəcək. Yəni, problem olmayacaq. Şəhərdə turist çoxdur. Mən görürəm ki, gənclər daha çox can atır onlarla ünsiyyət qurmağa. Məsələn, dillərini bəlkəm mükəmməl şəkilə gətirmək üçün istər ərəb dili olsun, istər ingilis fərq etməz. Onlara da maraqlıdır yerli insanların ünsiyyətdə olmaq. Məncə kifayət qədər gənclərimiz tarix haqqında bilirlər yəni. Bir nüansı da qeyd edeyim, tam doğru söylüyor. Mənim bir Amerikadan gələn turistim var idi, 2 nəfər gəlmişdilər. İnsanlar məni sabahsı günü, yəni gəldiyim sabahsı günü mənə yəni aradılar, görüşdü. Deyirlər ki, biz axşam şəhərin mərkəzində gəzəndə iki gənc Azərbaycan yerli vətəndaşla soruşublar müəyyən yeri, necə getmək olar, hara görmək olar. Siz təsəvvür eləyin, həmin iki gənc bizim tariximiz haqqında, içəri şəhər, ümumiyyətlə görməli yerlər, memarlığımız, abidələr onları təmənnasız olaraq aparıblar və üstəlik olaraq onlara şam yeməyi özlərinə hədiyyə ediblər. Yəni mən bir tərəfdən dəstəkləyərəm və çağıraram ki, hər bir gəncləri ki, yəni bu addımı atsınlar. Çünki bu addımın atılması həmin insanlarda yaranan o necə deyim, o hisslər, yəni ki, o düşüncə tərzinə malik olurlar ki, Azərbaycan necə bir ölkədir. Bu əslində bizim həqiqətən sözün əsl mənasında necə bir ölkə olduğumuzu göstərir və bir daha sübut edir ki, biz qonaqpərvər ölkəyik. Yəni, say deyə bilmirəm, say çoxdur. Hər ölkədən turist qəbul eləmişəm. Yəni hər ölkə deyəndə yəni müəyyən bir kateqoriya ölkələr var ki, ölkəyə gələn turistlər. İnsanlar ilk öncə bəyəndikləri bir bizim mətbəxdə olub, mətbəximiz və bir də ki, bizim tarixi abidələrimiz. Yəni, insanlar çox razı qalıblar, turistlər çox razı qalıblar. Aha. Və o gənclərə də mən yenə də deyirəm, mən bilmədim kimdir, amma yenə də təşəkkür edirəm. Arzu eləyək ki, bütün gənclər elə olsun yəni, və hamımız, içəri şəhərdə gəzərkən. Hamımız ölkə üçün çalışırıq, yəni şəhərimiz üçün çalışırıq ki, tanınsın. Yenə də təsdiqlənir ki, Azərbaycandakı yaşayan gənclər olduqca qonaqpərvər və vətənpərvərdirlər. Məsələn, Bali-də
Sən necə fikirləşirsən? Cəmaat necədir? Qonaqpərvərdir, vətənpərvərdir? Çox qonaqpərvərdirlər. Yəni həddindən artıq. Pozitivdirlər. İstiqamlı. Yəni əslində mən belə insan, çox istiqamlıdırlar. Yəni mən şok oldum. Yəni belə insanlar mən heç yerdə görməmişəm. Yəni çox gəzmişəm fərqli ölkələri. Səhv eləmirsə 84% müsəlman ölkəsidir İndoneziya. İndoneziya bəli, amma Bali, Bali xeyr, Bali hinduist, budist ölkəsidir. Yəni orada müsəlman demək olar yoxdur. Məncə də bu onların dinindən biraz irəli gəlir. Çünki onlar yəni çox inancıdırlar belə şey karmaya ki, yəni necə sən necə münasibət göstərsən insana, o da sənə elə münasibət göstərəcək. Yəni bu fəlsəfə ilə insanların bir-birinə münasibəti ya o ölkəyə gələn insanlar, yəni fərq etməz sən, yəni bir ilk növbədə səndə bir insan görürlər, sonra maraqlanırlar ki, sən kimsən, hardansan. Biz də çox qonaqpərvərik, biz də həmişə, belə deyim də, xaricilərə qarşı bizim münasibətimiz həmişə biz açıq olmuşuq, ürək açıq olmuşuq istəmişik, gəlsin, bizə qonaq gəlsinlər, gəzdirək, göstərək, yəni nəyimiz varsa veririk həmişə, yəni mən belə görmüşəm həmişə. Hansı təbiətlə mi, tarixlə mi, nə ilə cəlb eləyirlər turistləri? Okeandır, surfing, kite surfing, belə bir şeylərlə çox məşğullar, diving. Rafting, hiking, yəni hər şey vardır prinsip orada. Yəni əsas təbiətdir, plus adət-ənənələridir. Yəni çox fərqlidir. Onlar belə deyim ki, yəni 2 gündən, 3 gündən bir hansısa bir seremoniya olur onlarda. Bütün cəmaat da onda iştirak eləyir. Yəni işləyir, işləmir, fərq eləmir. Yəni o seremoniyada hamı orada iştirak eləməlidir. Çıxılır küçələrə belə bir parad kimi deyək də, yəni bizim anlamımızda belə bir şey olur. Yəni bu da çox cəlb eləyir yəni insanları, çünki həm adət-ənənələri çox fərqlidir. Belə deyək də, məsələn biz yaşayırıq, biz Avropaya daha yaxınıq, Qərbə daha yaxınıq. Məsələn Avropa ilə belə deyək də, binalarımızda, hardasa yeməklərimiz, yediyimiz, içdiyimiz o məhsullarda, onlarda hardasa oxşarlıq var, yəni musiqidə hardasa kontakt var, amma ora elə bir yer ki, tam fərqlidir. Həm bir ekvatordan aşağıdadırlar, ona görə də fərqlidir, hər şey fərqlidir, ona görə ora gələn adam üçün hər şey təzədir, hər şey maraqlıdır. Ona görə də yəni, cəlb eləyən momentlər çoxdur. Və siz özünüz turist kimi, hansısa ölkədə mədəniyyət şoku yaşamışsınız? Əlbəttə ki, çünki Azərbaycan fərqli ölkədir, bizim özümüzün adət-ənələrdən də əlavə fərqli mentalitetimiz var. Amma sən Avropaya gedəndə, fərqli bir ölkədə olanda, ən azından indi düşünürəm ki, bu turistlərin gəlməyi yaxşı oldu. Turistlər gəldikcə bizim insanlarda daha çox gülərüz, onları belə xoş qarşılayan. Əslində vətənpərvərik biz, həm qonaqpərvərik. Yəni Azərbaycanın istənilən regionunda mən əminliklə deyə bilərəm ki, siz turistlə və yaxud özünüz gedib yoldan istənilən adamın qapısını döysəz, hər kəs sizi evinə dəvət eləyəcək, çay verəcək, milli yeməklərdən göstərəcək ki, bizdə belə var. Yəni fərq etməz, turistlə turistsiz. Yəni bu çox yaxşıdır. Amma yolda, şəhərdə və yaxud istər restoran olsun, otellər olsun, o insanların belə Avropadakı kimi və yaxud başqa yerdə kimi gülümsəmə mədəniyyəti bizə təzə gəlib. Məsələn, əvvəllər mən Avropaya və yaxud başqa ölkəyə gedəndə hər yerdə sənə hamı gülümsüyür, interesin belə sənlə salamlaşır, amma Azərbaycanda bu yox idi. Yəni, ya utanırdı insanlar və yaxud da o, bilmirəm, mental bir şeydir. Amma turistlər gəldikcə bizim insanları dəyişir. Əvvəl o kalçılara şok var idi. Amma indi biz də artıq gülümsüyürük. Bu turist isə və yaxud da elə evdən çıxanda hər hansı bir qonşudursa, bunun hamısında məncə turizm təsir edir. Çünki xaricilər gəlir, onlar öz mədəniyyətlərini bizə artıq, təbii biz onlara göstərir özümüzün nə var bizdə. Onlar da o gülər üzdüyü bizə gətirib. Ona görə artıq xarici ölkəyə gedəndə çox da elə belə də şok məqamlar yaşanmır. Bəs sizdə? Mən razıyam tamamilə. Mən ilk dəfə yaşamışam Amerikada bu şoku. Yəni hardasa 4 il əvvəl. Məsələn, bir ki gəldim həmin ölkəyə çatanda gecə vaxtı çatdım. Səhərlə oyanmışam, evdən çıxıram. Qaldım bir yerdən, oteldən çıxıram və yolda olan hər bir kəs təsəvvür edirsiniz, yəni tanımadığım insanlar. Kimsə qaçır, səhər idmanı eləyir, kimsə işə tələsir, işə gedir, mağazaya girirəm, restorana gedirəm, hara gedirəm, fərqi yoxdur. Yəni insanlar mənə deyirlər, sabahın xeyir, gülümsüyür və deyirlər, işiniz uğurlu olsun, tanımadığım bir insan. Yəni çox pozitiv. Baxırdım yəni Avropalılara, xaricilərə də, yəni Amerika falan, müəyyən bir qitələrdə olan yaşayan bir insanlara. Görürüm, yəni insanın 40 yaşı var,
25 yaşında görsənir. Bu necə ola bilər? Və bunu da ona bağlayıram ki, yəni insanlarda problem, yəni sorun sıfıra endirilir. Alternativ tapmaq. Yəni o düşüncə tərzi ilə yaşayırlar. Dostlarımız turizm sahəsində işləyir, amma sən məsələn fotolarla məşğulsan. Səncə sənin rolun, sənin bu turizmdəki əhəmiyyətin nədədir? Onları necə təbliğ edirsən? Harası gedəndə, Lüboy bizim bir rayona gedəndə, harası bir şəkil çəkib qoyuramsa, xarici followerlər də var, baxırlar, görürlər, yazırlar. Yəni şəkil elədir ki, gözəl alınıbsa, şəkil insanı cəlb eləyirsə, bu ucu, belə deyək də, potensial bir turisti bu ölkədən o cəlb eləyə bilər Azərbaycan. Yəni, ən azından o maraq yaranır, başlayır araşdırmağa ki, bu hansı ölkədir, haradır. Məsələn, mənim çox dostlarım var xaricdə yaşayan, onlar mən gəzəndə Azərbaycan şəkilləri qoyanda biraz belə şoxdaydılar ki, bura Azərbaycandır, biz bilmirdik də ki, yəni belə bilirdik, Azərbaycan bir Bakıdan ibarətdir, bir də tarixi abidələr, yəni təbiət, belə deyim, yəni belə gözəl yerlə olduğunu bilmirdilər. Yəni, ondan sonra çox adam gəlib, deyirlər ki, biz gəlmək istəyirik, gəzmək istəyirik. Yəni təkcə mən deyiləm də bu nədən, yəni görün nə qədər adamlar var, yəni artıq son vaxtlarda fotoqrafiyada çox yayılıb. Yəni şəkil çəkib qoyan, video çəkib qoyan adamlar çoxdur. Bu da yəni nə qədər çox olsa bir o qədər yaxşıdır. Hamı görür, cəlb eləyir ölkəyə, xaricdən insanlar. Əlbəttə, çox gözəl. Mən bir şey də əlavə etmək istəyərdim ki, həqiqətən şəklin rolu çox böyükdür. Biz hətta turist göndərəndə belə olsun ölkə daxili, ölkə xarici. Məsələn, siz turistsiniz, getmək istəyirsiniz müəyyən bir ölkəyə. Vizual şəkildə mi görmək istəyirdiniz? Vizual şəkildə bunları əlbəttə sizə gedəcəyiniz yerin hamısını şəkil vasitəsilə çatdırılır. Biz onu sizdən necə oraya getmək üçün bir şəkillərinə baxırsınız, bəyənirsiniz. Həmin o şəkillər ona görə də mən düşünürəm ki, çox böyük bir rol oynayır. Məncə də həm vətəndaş kimi, həm turist kimi mən bir Azərbaycan vətəndaşı olaraq mən nə etməliyəm və mənim rolum nədədir? Azərbaycandan bir adam hansı bir ölkəyə gəlirsə, o Azərbaycanı təmsil edir, istər-istəməz təmsil edir. Çünki nəsə bir xoşu gəlməz bir şey eləyəndə, amma bir kəndə deyirlər ki, bu Azərbaycandır, bunu eləyib, ya bu Rusdur, bunu eləyib. Yəni demirlər ki, bu Sarvandır, Sarvan bunu eləyib. Yəni deyirlər ki, Azərbaycan, ölkəni deyirlər. Ona görə də yəni elə eləməliyik ki, bizə qarşı, yəni münasibət, ölkəyə qarşı münasibətdə xoş olsun da, yəni özümüzü yaxşı tərəfdən göstərir, pis tərəfdən göstərməyir. Bir Azərbaycanlı kimi də, yəni bu ölkədə yenə də fərq eləməz. Sən ölkə xaricisən, ölkə daxilindəsən. Yəni ilk növbədə insan olmalısan, özünü həmişə yaxşı göstərməlisən, yaxşı işlər görməlisən ki, o da cəlb eləsin də insanı. Ya turisti cəlb eləsin. Yəni turistin cəlb eləmə belə deyək də, sən ölkədəsənsə, bunu eləyirsənsə, o da turisti cəlb eləyir. Başqa ölkədəsənsə özü yaxşı tərəfdən göstərir, o da turisti cəlb eləyir. Yəni, yəni mənim fikrimcə yaxşı tərəfdən göstərməlidir. Siz nəsə əlavə eləmək istəyərdiniz? Mən ilk öncə deyərdim ki, Sarvan bəy də söylədiyi kimi, ilk öncə biz öz ölkəmizdə turistlərə qarşı xoş davranıb, gülər sima göstərib, başlayaraq, burdan başlayaraq, xaricə gedəndə də, səfər edəndə belə, orada da turistik və öz ölkəmizi təmsil edən bir şəxsi. Orada da qaldığımız oteldə, çörə yediyimiz restoranda deyəndə də qoy yaddaşlarda qalsın ki, Azərbaycandan belə turistlərimiz vardır. Yəni özümüzü necə göstərsə, müsbət göstərsə, müsbət qalacaq, ölkədə elə müsbət danılacaq. Ona görə bunlar hamısını da düşünürəm ki, fərd olaraq hər kəs özündən irəli gəlir və hər kəsi də çağırıram ki, o özündə yəni bunları inkişaf etdirsin. Məncə elə eləmək lazımdır ki, hər zaman Azərbaycanın gündəmdə olsun turizm sahəsində. Hər zaman maraqlı belə deyə turizm marşrutları olsun. Çünki hal-hazırda 2 ildir gələn turistlər eyni istiqamətdə, eyni belə deyə marşrutla hərəkət edirlər. Yəni onların içində elələri var ki, mən deyəndə məsəl üçün bir başqa region deyir, o sizdə belə region var, o bilmir. Azərbaycanın turizm potensialı o bir regiondan, iki regiondan kifayətlənmir. Bizim belə deyək unikal naftalanımız var, hansı ki, məsələn, ərəb turistlər heç bilmir bu haqda. Bizdə Duz Dağı var Naxçıvanda, hansı ki, unikal bir fizioterapiya mərkəzidir. Avropa ola bilər, Ruslar ola bilər. Bunlar üçün də xüsusi marşrutlar var. Sadəcə olaraq onu tanıtmaq lazımdır. Aleksandr Düma Qafqazda çox gözəl bir turdur. Məsələn, onu PR eləmək olar. Və yaxud da başqa turlar seçə bilər. Alban İrsin örgənilməsi, bu Kiş kəndinə qədər gedən abidələr var. Yəni ki, müxtəlif maraqlı marşrutlar seçmək turistlərə maraqlı olan və onu təbliğ eləmək lazımdır ki, hər zaman maraqlı. Bir səfər insan gəlir bu tura.
o gələn 3 ay sonra bilmirəm başqa bir tətil zamanı gəlsin, onda maraq yaransın ki, mən falan yerə getmədim. Gəlin bir az da qalım. Yəni ölkəyə xeyir gəlsin. Belə deyək, turizm obyektləri də bunun üzərində çalışmalıdır ki, maraqlı turizm marşrutları olsun. Aha. Ki turistlər də hər zaman bizim ölkəyə gəlsinlər. Tək olsun. Çox gözəl. Sizə çox sağ ol demək istəyirəm. Gəldiyiniz üçün təşəkkür edirəm və bu sahədə və həyatda da sizə uğurlar arzulayıram. Çox sağ olun. Sağ olun. Bax belə gənclər, bugünkü maraqlı müzakirəmiz də bitdi. Geyimimə görə isə Avtovağzal Ticarət Mərkəzində yerləşən marka Outlet mağazasına təşəkkürlər bildirmək istəyirəm. Bugünlük isə bu qədər gənclər. Sağ olun.